22-24 yanvar tarixlərində Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyinə Ağcabədi, Ağdam, Beyləqan, Füzuli, Qubadlı, Zəngilan, Tərtər, Tovuz rayonları və Şuşa şəhərində mərmilərin aşkar olunması barədə Daxili İşlər Nazirliyindən 9, Dövlət Sərhəd Xidmətindən 2 müraciət daxil olub. 11 çağırış əsasında agentliyin xüsusi mobil çevik əməliyyat qrupları polis əməkdaşları ilə birlikdə 18 operativ və təxirəsalınmaz əməliyyat çıxışı həyata keçirib. Əməliyyat axtarış tədbirləri zamanı 282 ədəd partlamamış hərbi sursat, 1 ədəd piyada əleyhinə mina, 19 ədəd tank əleyhinə mina, 2 ədəd bombacıq, 200 ədəd 7,62 mm-lik patronlar, 1 ədəd hərbi məqsədlər üçün istifadə olunan meteoroloji radiopelengator və 8 partlamamış mərmi qalıqları aşkarlanıb. 1369 hektar ərazi yoxlanılıb. 117 kilometrdən çox yol mina və partlamamış hərbi sursatlardan təmizlənib. 282 tikili yoxlanılıb. Agentliyin partlayış qrupu 13 ədəd partlamamış hərbi sursat, 68 mina, 2 bombacıq zərərsizləşdirib. Mina təhlükəsinə dair maarifləndirmə üzrə mütəxəssislər 97.398 nəfər mülki şəxs arasında mina təhlükəsizliyinə dair maarifləndirmə təbliğatı aparıb. Kamil Əmirli, Baku TV.